Salam, hər vaxtınız xeyir. 18 iyun 2026-cı ildə bu kimya sertifikasiyada düşən sualdır. Sualda belə deyir: etilen, propin C3H4, bir də vinil asetilen C4H4. Qarışığın mol sayı 1,5 moldur, kütləsi 54 qramdır. Qarışıq tam yamasından alınan karbon qazının kütləsini soruşur. Bax, burada cəmi 1,5 moldursa, yəni ümumi olaraq hamısında hidrogen sayı 4 olduğuna görə 4'ü 1,5 vurub 6 mol hidrogen olacaq qarışıqda cəmi. 6 hidrogen də 6 qram H deməkdir. Bu qarışığın da ümumi kütləsini hidrogenlə karbon təşkil edir. Deməli 54-dən 6 çıxacam 48. Deməli bizdə 48 qram karbon var qarışıqda. Bu qarışıq yananda da karbon qədər karbon qazı alınacaq. Deməli 48-i də 12-yə bölək eləyəcək 4 mol karbon qazı alınacaq da, belə deyək. 4 mol karbon var cəmi, o da 4 mol karbon qazı. 4'ü də 44'ə vuranda 176 qram bizdə karbon qazı alınacaq.